Son vaxtlar ölkəmizdən xaricə, xüsusilə də Rusiyaya yumurta ixracı xeyli artıb. Bu vəziyyət daxili bazarda yumurta qiymətlərinin artacağı ilə bağlı iddiaların yaranmasına səbəb olub. Bəs real vəziyyət necədir? Yumurtanın qiyməti qalxa bilərmi? Azərbaycan Quş Əti, Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyasının sədri Mürüvvət Həsənli bildirdi ki, hazırda yumurtanın ixracı ilə bərabər istehsal da artıb. Buna görə də daxili tələbatın ödənilməsində heç bir qıtlıq yaranmayıb. Bizim istehsalımız keçən il üçün gündə 4 milyon 505 milyon civarındaydı. Bu il üçün 5 milyon 5 milyon 500 min civarında artıq yanvar ayında yumurta istehsal etmişik. Həmin yumurtanın da müəyyən bir qismini ixrac etmişik. Hal-hazırda Cənab Prezidentin bu ilin yanvarın birində yenilədiyi sərəncamla da soyadan və semişka şirotundan və digər məhsullardan əlavə dəyər vergisinin qaldırılması, yem qatqılarından gömrük rüsumunun qaldırılması, yemin qiymətini ciddi şəkildə ucuzlaşdırdığına görə mən 2024-cü ildə yumurtanın qiymətinin qalxmasını, o cümlədən toyuq ətinin qiymətinin qalxmasını gözləmirəm. İqtisadçı ekspert Fuad İbrahimovun sözlərinə görə yumurta istehsalının artması daxili bazar üçün fayda verəcək. Ürünlərin bizim bazarda tələbat elə kəskin artmıyor. Tələbat öz səviyyəsində dinamik artım, yəni əhali sayının artmasına uyğun, istehsalın artmasına uyğun, harada ki, bu qəbildən olan məhsullardan istifadə olunur. Bəli, buna uyğun dinamik artım gedir. Amma istehsal prosesimiz daha yüksək gedir. Əlbəttə ki, bu ilk növbədə qiymətlərin ucuzlaşmasına səbəb olmalıdır. Ancaq bunun üçün də ən vacib məsələ sağlam rəqabət mühiti formalaşmalıdır. Ürünlərin məhsul rahatlıqla piştaxtalara daxil olmalıdır. Qeyd edək ki, hazırda marketlərdə yumurtanın bir ədədinin qiyməti 16-17 qəpik arasında dəyişir.